Salam kanalımızın izləyicisi, əziz müştərilərimiz, Qurtuluş Yaşayış Kompleksində şəhərcinin tam mərkəzində parkla arasında bir dənə binamız var. Yeni təmirdən çıxmış bir gözəl mənzilimizlə sizi tanış edəcəm. Qonaq otağımız. Qonaq otağından balkonumuz var, açıq balkonumuz var. Qonaq otağından keçirik mətbəxinə. Bu mətbəximizdir. Mətbəx mebeli yığılıb. Start qiymətimiz, dəyərli müştərilərimiz, 58 min manatdır. 2 otaqlıdır. 44 kvadrat metrdir. Girişimizdir. Girən kimi solda yataq otağımız, sanitar qovşağımız. İndi isə keçirik yataq otağına, bu yataq otağıdır. Maşallah olsun. Mənzilimiz həqiqətən çox səliqəli təmir olunub. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağıdır. Bina 6 mərtəbəlidir. Mənzil də 6-cı mərtəbəsində yerləşir. Yeni təmirdən çıxıb. Start qiymətimiz 58 min manat. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.